Последний раз. Azərbaycanın Qarabağ bölgəsində qanunsuz formada hərbi xidmətdə olan erməni əskərlərinin valideynləri Ermənistan Nazirlər Kabinetinin binası qarşısında etiraz aksiyası keçiriblər. Məlumatı Sputnik Armeniya yayıb. Aksiya iştirakçıları övladlarının hərbi xidmət vaxtından qabaq başa vuraraq Ermənistana qaytarılmasını tələb edirlər. Ermənistanın baş naziri Nikol Paşinyan artık aksiya iştirakçılarından ikisini kabul edib. Əsgər valideyni Tereza Qriqoryan bildirib ki, biz hələ ötən ilin noyabrında tələblərimizi irəli sürmüşük. İndiyə dək məsələ öz həllini tapmayıb. Bizim uşaqlar bu yaxınlara dək müharibə olan yerdə xidmət edirlər. Bu, ədalətsizlikdir deyə valideyn əlavə edib.